Autizm əlamətləri olan uşaqlar bağçaya getsələr düzələcəkmi, autizm əlamətləri aradan qalxacaqmı? Bu suallarla bağlı hədsiz dərəcədə valideynlərin tərəddüdləri var və valideynlər gəlir çox zamanda getdikləri nevroloq və ya psixiatr uşağınızı bağçaya qoyun, qoysanız danışacaq deyə fikirlərlə gəlirlər. Təbii ki, bunlar tamamilə yanlışdır. Autizm əlamətləri bağçayla müalicə olunmur. Autizm spektr pozuntusu olan uşaqların zaten təməlində yalnızlıq hissidir və çox zaman həkimlər düşünür ki, yalnızlıq hissini komanda şəklində, qrup şəklində olarsa uşağın yalnızlıq hissi düzələcəkdir. Xeyr, ilk etapda xüsusilə təbii ki, autistik spektr uşaq artıq reabilitasiya görübsə, nitqində sözlər formalaşıbsa, duysal sorunları, sensor pozuntusu aradan qalxıbsa, artıq ünsiyyətə cəhd edirsə, onu artıq ikinci, üçüncü etaplarda bağçaya getməyi tövsiyə edirik. Lakin autizm əlamətləri görülən bir uşaqda heç bir reabilitasiya görmədiyi halda birbaşa bağçaya getməsi uşaq üçün çox böyük bir stresdir. Düşünün, yaşıdları danışır, yaşıdları oyun oynayır, qrup şəklində məşğəllər görür, amma autizm bir uşaq bunu necə bacaracağını bilmir. Və bu zaman nə baş verir? Yəqin ki, özünüz də bağçaya autizm əlamətləri olan övladını bağçaya qoyan valideynlər biraz da ekrana yaxın dursun, çünki onlar bu səhvini anlayacaqdır. Kameradan baxdığında və ya dir qapıdan baxıram, görürəm ki, bütün uşaqlar oynayır mənim övladım, ancaq oturub televizora baxır və ya mənim övladım oyuncağı qoyub küncdə oturub başlayır oyuncaqla oynamağa. Hər kəs bağçada hərəkətli oyunlar oynadığı halda mənim uşağım get-gedə qapanmağa başlayır. Autizm əlamətləri 5-dirsə 15 olmağa başlayır. Keçmiş dövrlərdə reabilitasiya mərkəzlərinin az olduğu müddətdə bəli, təbii həkimlər bu tövsiyəni edirdilər. Artıq günümüzdə demokratik bir ölkədə yaşayırıq, xaricdə təhsilin bu qədər dəyərli, dövlətin bu qədər dəstək olduğu bir dövrdə artıq kifayət qədər professional dünya praktikasına belə deyək, Azərbaycana gəlmiş gözəl mərkəzlər vardır və bu mərkəzlərdən dəstək alınaraq individual şəkildə psixoloq, loqoped, duy bütünləmə terapiyası, klinik refleks terapiya, xüsusi terapiya şöbələrini faydasını alaraq individual şəkildə, yəni fərdi şəkildə terapiyalar gördükdən sonra ikinci etap autizm spektri uşaq bağçaya gedə bilər. Amma birbaşa olaraq autizm indeksi 84-dən xüsusən yuxarı autizm şiddəti yüksək dərəcədə müşahidə olunan uşaqların bağçaya getməsi tövsiyə olunmur. Amma bəzən nitq inkişaf ləngiməsində təbii ki, hətta mənim yanıma da gələn uşaqlar var ki, zəkə inkişafı normal, heç bir autistik spektri, psixo-emosional sferasında pozuntu olmayan uşaqdır. Sadəcə nitq inkişafı 2-3 dil arasında qalıb danışmayıb və ya pedaqoji baxımsızlıq olub uşağın nitq inkişafı ləngiyib. O zaman mən özüm də məsləhət görürəm ki, 2 ay bağça ilə sınayaq, bağçada nitq inkişafının bərpa olunması gətirərsiniz, mən sizə köməkliyi edəcəm. Amma autizm spektrli bir uşağın bağçaya getməsi onun üçün böyük bir stresdir. Əksinə uşağın ünsiyyətlə sosiallıq haqqında qazandığı ilkin fikirlər, yanlış fikirlər irəlidə onun ünsiyyətdən daha çox qaçmasına, daha çox insanlardan travma almasına gətirib çıxarda bilir. Çünki bizim bağçamızda hər cür ailədən gələn uşaqlar var, aqressivi də var, anlayışlısı da var. O danışmadığına, kontakta girib ifadə eləyə bilmədiyinə görə ona şiddət göstərə bilər, incidə bilər və bu zaman o daha çox kriz halı yaşaya bilər və hər bir pedaqoq autizm spektrini bilməyə bilər və bağçada ona yanlış yanaşaraq uşağımıza daha çox ziyan vermiş olarıq. Ya xüsusi bağçaya getməsi lazımdır, yəni xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün olan bağçaya, o da ilk etapda dediyim kimi fərdi seanslar olmalı. Artıq psixoloqa tam buna hazır gördükdən sonra yavaş-yavaş qrup şəklində sosiallaşdıraraq bağçaya hazırlamaq lazımdır. Anidən verilən autizm spektrli uşaqlar bağçaya daha gec autizm əlamətləri ilə mübarizə aparırlar, daha gec effekt verirlər. Onun üçün də valideynlər çalışsın ki, autizm spektrli əlaməti varsa birinci bağçaya yox, həm özünün, həm də övladının sağlamlığı üçün birinci fərdi psixoloji dəstək almalı, ondan sonra isə bağçaya getməlidirlər.